Salam, əziz həvəsdarlarımız. Bu gün sizə Masazır qəsəbəsində 3 sot torpaq sahəsində belə bir şəxsi həyətə təqdim edirəm. Qeyd etdim ki, ev 6 otaqdan ibarətdir, 3 sotda yerləşir. Çox perspektivli bir ərazidədir. Yəni marşrut yoluna, asfalta çox yaxındır. Bu evin ön görünüşüdür. Bu evin təxissəsidir. Həyat Həyətində bir setkası var. Yəni hər şey yüksək zövqlə tərtib olunub. Çöl ağaclaşdırmaq üçün yerlər. Burda nəzərdə tutulub. Bütün kampovka xətləri var. Bu evin xarici görünüşüdür. Avalon heçinin omu görünüşünü sizə göstəriyim. Ev yerdən kifayət edər kürsülüdür. Evin qabağında belə bir düşərtkəsi var. Səçki kimi. Bu evin hər tərəfidir. Gördünüz kimi yaşayış binaları evin yaxınlığındadır. El yəni, məktəbi, marketi, bağçası, yaxınlıqda hər bir yaşayəbiyəti var. Bu evin həyətidir. İndi daxil olaq evin içlən sizə təqdim edək. Qadaş. Texnologiya. Bu evin giriş hissəsidir. Birinci mertebede bir zal, bir yatak otağı, bir mətbəx var, bir sanitar kapşağı var. Buna belə. Bu evin birinci mertebede olan sanitar kapşağıdır. Yeni istif oldu, tam təhsatdır. Bütün avadanlar var, yer olur. Karizor da kifayet kadar genişdir. Avoy zövkü cürə vurmasaq, bəli. Preşan, Sonra yığılıb təşkil altında kovoqcası var. Burda geniş bir zal təmin edir ki, kifayət qədər geniş və işıqlıdır. Son otaqları çox genişdir. Kombi sistem çəkilib, hazırdır. Praza salonu raziyətimlər qoyulub, pumba gözü quraşdırılıb. Bu evin birinci mərtəbəsində 8 otaq var, 7 kvadrat. Yaşayış otağı 17 kvadratdır. Yeri 37 koldur. Uğanın ölçüsü də 37 kvadratdır. Karlıq evin ikinci mərtəbəsini sizə təqdim edirəm. Qeyd edirəm ki, yuxarıdakı pəncənlər çox rahatdır və keyfiyyətli materialdan e, yığılıb. Bura ikinci mərtəbənin Qardaş dostasınız, koridor koridorun ümumi görünüşünü sizə göstəriyim. Yəni çox evlərdə bucaq genişliyi, bucaq rahatlığı yoxdur. Qeyd edirəm. Bura ikinci mərtəbədə olan belə bir uşaq otağıdır. Ki 23 uşaq otağı olsa da xüsusilə geniş ölçüləri var və işıq düşən pəncərələri var. Bura digər bir, bir otaqdır. Bu da salaq otaqdır. Bu içəri, içəri keçir, içəri də gedə bilər. Ha burda hamam otağında yeri var, otağın. Bunu görməmişdiniz evə sözüdür. Hazırdır. Sadəcə aksessorların bağlanmağı qalıb. O qonqıqsa, sadəcə mətbəx olusu. Bura ikinci mərtəbədə olan ikinci sanitar qovşağıdır. Bura da tam hazırdır. Sadəcə aksessorların quraşdırılmağı qalıb. Bura digər bir yataq otağıdır. Əsas yataq otaqlarından biri buradır. Yəni geniş

Neyse. Hayatımın balkonuna transfer edeyim. Burası geniş bir balkon sitesidir. Buradan hayatını imamı bu görünüşüdür. Hamımda yaşayış planı varadır. Marşrut planın qarşısından keçir. Yəni çox rahat bir yerdədir. Şəhər evin mətbəxi ilə sizi tanış edirəm. Bu vaxt seçməmişəm. Keçdiyim şəhərdə hər qiymətə bina və həyət evlərimiz var. Torpaq sahələrimiz var. Buyurub müraciət edə bilərsiniz. Bu evin mətbəx hissəsidir. Xoşdur, genişdir. İ 20 kvadratdır. 5in 4ə tədibiş edilmişdir. Qeyd edirəm ki, evdə sadəcə olaraq gördüyünüz kimi aboy işləri qalır. O aboy da o zaman zövqünə uyğun olaraq saxlanılıb ki, görmətlər razlaşma olacaq. Aboy pulu çıxılacaq, yəqin ki. Mətbəx mebeli, konqafaçı və bəzi, bəzi əşyalar evdə saxlanılacaq, danışıqdan asılıdır. Sadəlik kupçadır qiymət 150 min manat deyilir. Real alıcı qiymətə münasib endirim olacaq. Kanalımıza abunə olmağı, videolarımızı izləməyi, bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.